Salam, xoş gəlmisiniz. Xeyir azadlıq elayına baxırsız. Əvvəlcə qısa xəbər başlıqları. Jurnalist Elmar Hüseynovun qətli barədə Əbşin Federal Tədqiqatlar Bürosunun hesabatı üzə çıxıb. Ermənistanın baş naziri Paşinyan müxalifət lideri ilə görüşüb. Freedom House Qarabağda müharibənin Prezident İlham Əliyevi gücləndirdiyini yazır. Jurnalist Elmar Hüseynovun qətlinin 16 ildir müəmmalı qalan tərəflərindən bəziləri ortaya çıxıb. OCCRP Mütəşəkkil cinayətkarlığ və korrupsiya araşdırmaları layihəsi ABŞ-ın Federal Təhqiqatlar Bürosunun bu qətlə bağlı hesabatını əldə edib. ABŞ istintaqçılarının gəldiklərini, rəy və buna reaksiyaları izləyəcək. Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun öldürülməsi ilə bağlı istintaq 16 ildir niyə bir nəticə vermir? OSCRP Mütəşəkkil cinayətçilik və korrupsiyalaşdırmalar layihəsi bu və digər suallara işıq salan yeni araşdırma tərcib edib. Qurum cinayət işinin istintağı ilə bağlı ABŞ-ın Federal Təhqiqatlar Bürosunun indiyədək açıqlanmamış hesabatını əldə edib. 2005-2008-ci illəri əhatə edən hesabatda cinayət işinin açılmaması səbəblərindən biri kimi Azərbaycanda istintağın düzgün aparılmaması göstərilib. Azərbaycan hökumətinin dəvəti ilə jurnalistin qətli ilə bağlı istintaq araşdırmalarında ABŞ-ın Federal Təhqiqatlar Bürosu Türkiyənin mərkəzi təhlükəsizlik idarəsində iştirak edirdi. O, Sirpi Brian Parmanın hesabatına istinadla yazır. Qatlın evvellərindən Azərbaycan rəsmilərinin müqəttənin xaricdən sifariş edilməsi versiyasından möhkəm yapışması sonrakı tədqiqatları çətinləşdirdi. Hakimiyyət bu qətlin Elmar Hüseynovun peşəfəaliyyəti ilə bağlı olmamasını istəmir. Qətlin Azərbaycana ziyan vurmaq məqsədi ilə Ermənistan, İran və ya Rusiyadan sifariş olunduğunu bildirirdi. Azərbaycan polisiyası hətta qətl yerinin toxunulmazlığını belə təmin eləməyib. Elmar Hüseynov öldürülən axşam blok həmşəkindən qaranlıq olub. Çünki elektrik lampası yerinə bərk edilməmişdi. Azərbaycan müstəntiqləri bu kimi məqamları nəzərdən qaçırıblar və sözü gedən lampa əl izləri üçün də ekspertiza edilməyib. Hüseynovun autopsiyası zamanı onun dırnaqlarının altından nümunə götürülməyib. Adətən belə hallarda qatilin müəyyən toxumaları öldürülərin dırnaqları altında qala bilər. ABŞ-in Federal Təhqiqatlar Bürosunun hesabatında vurğulanır ki, hətta araşdırma qüsurlarına baxmayaraq belə kifayət qədər dəlillər olub. Partiyanın yanında 5.45 mm çaplı yarımavtomat tapanca tapılmışdı. Rusiyada istehsal olunmuş silahın üstündə bütün lazımi seriya nömrələri vardı. Elə burda qara papaqda əskər olunmuşdu. Prime Parman hadisəni araşdırdıqdan sonra belə qənaətə gəlmişdi ki, qətil tələsik və səliqəsiz şəkildə qeyri-peşəkarlıqla törədilib. Parmanın fikrincə, peşəkar qatil silahın üstündəki bütün seriya və başqa nişanları silməli, silahı söküb atmalı idi. Hesabatda yazılır ki, təhqiqatın ikinci ayında istintaq orqanları iki şübhəlini müəyyənləşdirmişdi. Gürcüstan vətəndaşları Tahir Xubanov və Teimuraz Əliyev Parma yazır ki, Azərbaycan hüquq mühafizə orqanları şübhəlilərin fotolarını inadla dərrc etmək istəmiyiblər. Hüquq mühafizə orqanları onların qətli törətdikdən sonra Gürcüstan'a qayıtdıqlarını bildirirdi. Hesabatda deyilir ki, Teimuraz Əliyev nəhayət Gürcüstanda aşkar edilmiş və 2006-cı ilin sentyabrında Gürcüstan orqanları tərəfindən dindirilmişdi. Lakin sonradan Azərbaycan Daxili İşlər Nazirliyinin başqa qətillər üzrə məhkəmə edilən keçmiş həmkadaşı Hacı Məmmədov Elmar Hüseynovun onun dəstəsi tərəfindən vurulduğunu iddia etmiş və beləliklə sular daha da bulanmışdı. Parman 2007-ci ilin əvvəlində Temuraz Əliyevi poligraf cihazından keçirməyi təklif edib. O, SRP yazır ki, Azərbaycan hökuməti Parma'nın onun tövsiyələrindən faydalanacağına dair vəd versə də, 2008-ci ildə Federal Təhqiqatlar Bürosunu təhqiqatdan uzaqlaşdırıb. Parma 2008-ci ilin sentyabrında Azərbaycan Milli Təhlükəsizlik Naziri ilə görüşüb və ona bildirilib ki, təhqiqat dalana düşüb və onlar bundan sonra Federal Təhqiqatlar Bürosunun dəstəyinə ehtiyac görmürlər. State troopers-ların arxasından gedib qatilə müəyyən edə bilərdi. El Marselovun yaxın dostu olmuş Şahpasxudoğlu hesab edir ki, ABŞ-in Federal Təhqiqatlar Bürosu o vaxt bu məsələlərlə bağlı məlumat versəydi, bəlkə də bir nəticəyə varmaq olarardı. Silahın nömrəsi var, amma silahın hətta biz silahın istehsal olunduğu fabrikada məktub yazmışdıq, yəni ki, o fabrikin də ünvanı var. Yəni istintaq maraqlı olsaydı, istiqrazların isti arxasına gedib qatili müəyyən edə bilərdi bu məsələ bu məsələ. İndi mənə başqa bir məsələ də maraqlı gəldi ki, deyək ki, Federal Təhqiqat Bürosu niyə birdən-birə, deyək ki, 16 ildən sonra bu məlumatı aç açdı? Bunu elə 6 il sonra da açıla bilərdi. Çünki bizdə olan məlumata görə Federal Təhqiqat Bürosu qətllə yetirilənləndən artıq bir neçə gün sonra nümayəndəsi burdaydı və deməli o özünün alternativ təhqiqatını aparırdı. Yəni Avropa Məhkəməsi də 2017-ci ildəki qərarında Elmar Hüseynovla bağlı cinayət işinin effektiv araşdırılmadığı qənaətinə gəlib. Həmin qərarda Elmar Hüseynovun həyat yoldaşı Ruşaniya Hüseynovaya istinadla bildirilir ki, jurnalist ölümündən əvvəl davamlı şəkildə hədələnib. Ondan prezident və ailəsi barədə məqalələrə son qoymaq tələb edilib. Azərbaycan prezidenti bu qətli ölkənin reputasiyasına böyük ləkə və Azərbaycanın demokratik inkişafına zərbə kimi qiymətləndirib. Elmar Hüseynov 2005-ci il martın 2-sində evinin qarşısında qətli yetirilib. İstintaq jurnalisti Gürcüstan vətəndaşlarının qətli etdiyi qənaətinə gəlib. Amma bu hadisədən 16 il keçsə də təqsirlilər istintaqa təhvil verilməyib. O stəlp yazır ki, Gürcüstan baş prokurorunun müavini Azərbaycan tərəfinə Əliyev və Xubanov barəsində Gürcüstanın ədliyyə sistemi çərçivəsində araşdırma aparmaq niyyətində olduğunu yazıb. Məqalədə deyilir ki, Azərbaycan bu işi Gürcüstana versəydi, Teymuraz Əliyev yəqin ki, məhkəmə ediləcəkdi. Sənədlər o vaxt Gürcüstanda bu işlə bağlı ilkin təhqiqata başlandığını da göstərir. Məqalədə qeyd olunur ki, Azərbaycan ekstradisiya məsələsində israrlı olmuyor. Ös çarpinin son araşdırması ilə bağlı Azərbaycan rəsmiləri hər hansı açıqlama verməyiblər. Ermənistanda aylardır davam edən etiraz aksiyalarının fonunda istifası tələb olunan baş nazir Paşinyan müxalifət lideri ilə bir mas arxasında oturub. Yeravandan ən son xəbərləri çatdırırıq. Yəni tərbir kartiknər çəm desə. Yerevanda Parlament binasının qarşısında və şəhərin mərkəzindəki Baqramyan prospektində baş nazir Nikol Paşinyanın istifası tələbi ilə itiraz aksiyaları keçirilir. Baş nazir Nikol Paşinyansa martın üçündə müxalifətçi olan Parlaq Ermənistan partiyasının sədri Edmond Marukyanı qəbul edib. Amma hələlik görüşün məğzi barədə məlumat verilməyib. Gedidəki başçıyan bir neçə gün öncə keçirdiyim mitinqdən müxalifətə müəyyən şərtlərlə erkən səsi keçirilməsi təklif edilib, amma müxalifət hələ ki bunu qəbul eləmir. <laughs> İndi mənbə səm xəlifəti fevralın ortalarından demək olar ki hər gün paytaq Yerivanda istefa tələbi ilə etiraz aksiyalarına çıxır. Baş nazir Nikol Paşinyanın silahlı qüvvələrin baş-qərargah rəisi, Onik Qasvaryanın prezidenti istefasını təklif etməsi və prezident Armin Sarkisyanın bunu qəbul etməməsindən sonra isə ölkədə siyasi gərginlik daha da artıb. Paşinyan da son günlər öz tərəfdarları ilə kiçik-böyük aksiyalar keçirir. <laughs> Hazırda siyasi çəkişmələrin getdiyi Ermənistanı Freedom House İnsan Haqqları Təşkilatı qismən azad ölkə sayıb, amma bu siyahıda Azərbaycanı daha geri sıraya, qeyri-azad ölkələr çərçivəsinə salıb. Hesabatın detalları növbəti xəbərdə. Abşu da mənzilənən Freedom House insan haqqları təşkilatı Azərbaycanı növbəti dəfə qeyri-azad ölkə sayıb. Qurumun martın 3-ündə açıqladığı hesabatda bildirilir ki, 44 günlük son Qarabağ müharibəsi Azərbaycanda demokratiyaya təsir göstərib, avtoritar prezident İlham Əliyevin idarəçiliyini möhkəmləndirib. Freedom House hesab eliyir ki, sözü gedən müharibə Ermənistanda isə hökuməti sabitsizliklə hədəleyir. Bildirilir ki, baş nazir Nikol Paşinyan islahatlar yönündə irəlləyiş etsə də, Qarabağ müharibəsi də məğlubiyyət onun hökumətinin söykəndiyi konsensusu dağıtdı. Qurum yazır ki, belə bir nizamsızlıq ölkədə çətinliklə qazanılmış irəliləyişlərə təhdid yaradır və bu Ermənistanı qonşularının avtoritar tendensiyalarına yaxınlaşdıran hadisələr zəncirinə təkan verə bilər. Hazırda Ermənistanda siyasi böhran yaşanır. Müxalifət silahlı qüvvlərin baş qərargahı Paşinyanın istifasını, vaxtından əvvəl seçki keçirilməsini tələb edir. Baş nazir isə istəfaya getməkdən imtina eləyir. Bununla belə Ermənistan Freedom House-un hesabatında Azərbaycanın fərqli olaraq qismən azad ölkə hesab olunur. Digər qonşu ölkə Gürcüstan da bu sırada yer alıb. Azərbaycan hakimiyyəti bu hesabatə reaksiya verməyib, amma ölkə başçısı bir qayda olaraq demokratiyanın vəziyyətinə dair beynəlxalq qurumların tənqidlərini eləyir. Ölkədə bütün təməl hüquq və azadlıqların tam təmin olunduğunu bildirir. Ötən ilin sentyabrında başlayan və 44 gün çəkən Qarabağ savaşında Azərbaycan Qarabağ və ətrafın işğal altında olan 7 rayonunun əksər hissəsini azad edib. Amma Qarabağda erməni yaşayış məskənləri ilə Azərbaycan ordusu arasında Rusiya əskirləri yerləşdirilib. Bu günlük bu qədər. YouTube və Telegram kanallarımıza abunə olub videolarımızı, ən yeni xəbərləri orada da izləyə bilərsiniz. Saytımıza aça bilmirsinizsə, 239932.info ünvanından istifadə eləyin. Sağ olun, azadlıqda qalın.